Salam. Bundan öncəki videoda Murphydə olan frazoloji birləşmələr haqqında izah verdim. İndi isə gəlin, e, deməli, vəsaitdə olan frazoloji birləşmələrin tamamını da öyrənək. 142-ci dərsdən, deməli, up və down-a aid phrasal verb-lərlə tanış olarq. Come up and down. Burada up və down-un müqayisəli şəkildə öyrənək. Put something up. Put something up o deməkdir ki, yəni nə isə Ə, divara yapışdırmaq, divara qoymaq, divara vurmaq. Take something down is from a wall deməkdir. Yəni onu divardan salmaq. Məsələn, mən bir divara şəkil asıramsa, I put the picture up on the wall. Amma sonra deyirəm o şəkli bir düşürüm, onun üstünün tozunu silim. Onda isə I take the picture down. I take it down. Deməli, put something up divara asmaq, take something down divardan salmaq. Pick something up. Pick something up nə isə götürmək. Düzdür, başqa mənaları da var. Pick up-un digər mənası var idi ki, məsələn, asanlıqla başa düşmək, hərəkət etmək, pick up-un mənası var maşınla götürmək kimi də. İndi burada olan mənalarını izah edirəm əsasən. Pick something up, nə isə götürmək. There was a letter on the floor. Döşəmədə məktub var idi. I picked it up and looked at it. Mən onu götürdüm və ona baxdım. Put something down. Put pick up da götürürük. Put down da isə götürdüyünüz nədirsə əlimizdə olan onu yerə qoyuruq. I stopped writing and put down my pen. Mən yazımı saxlayıb qələmimi yerə qoydum. Stand up ayağa qalxmaq. Alan stood up and walked out. Ayağa durdu və getdi. Sit down əyləşmək. Bend down əyilmək. Lie down uzanmaq. I bent down to tie my shoelace. Mən ayaqqablarımın bağını bağlamaq üçün aşağı əyldim. Turn something up, turn something down. Biz buna xodunu vermək, xodunu almaq deyirik. Yəni nəyinsə səsinı yüksəltmək, səsinı qısmaq, azaltmaq. Turn something up. I can't hear the TV. Can you turn it up, please? Uh, a bit. Deyir ki, mən televizora eşidə bilmirəm. Biraz səsini qaldıra bilərsən onun. Turn something down. The oven is too hot soba çox hissidir. Turn it down to 150 degrees. Onun zəhmət olmasa istiliyini, yəni turn down it 150 dərəcəyə qədər azald. Knock down, cut down. Knock down a building, yəni binanı yıxmaq, binanı sökmək. Blow something down. Blow something down o da nə isə yıxmaq, aşırmaq cut something down isə, nəyisə kəsib aşırmaq. Yəni bunların hamısı yığmaq deməkdir. Knock down a building, binanı yığmaq. Cut something down nəyisə kəsib aşırmaq. Blow something down, o da özüdə ilə yığmaq, devirmək. Some old houses were knocked down to make way for the new shopping center. Yeni ticarət mərkəzinə yol çəkmək üçün bəzi köhnə evlər devrildi. Yəni dağıdıldı, yığıldı. Why did you cut down the tree in your garden? Sən niyə bağındakı ağacları kəsib tökürsən? Be knocked down by a car. Həm də to be knocked down o deməkdir ki, maşın tərəfindən vurulmaq, yəni qəza. Kimsə maşın vurdu, buna da knocked down deyirik. Yəni birini vurub yerə sərmək deməkdir həm də. Emad was knocked down by a car and taken to hospital. Kişi maşınla vuruldu və xəstəxanaya çatdırıldı. Bir də knockeddan sonra out görə bilərsiz. Biz də deyirik knockout. Knockout isə o da kimisə vurmaq deməkdir və ya da vurub vurursan vurduğun insan huşunu itirir. Yəni kimisə vurmaq, döymək bu bu zaman knockout da istifadə edilir. Burn down. <coughs> Burn down be destroyed by fire. Artıq bu yanğın tərəfindən, yəni yanıb kül olmaq deməkdir, yanmaq, məhv olmaq. They were able to put out the fire before the house burnt down. Deyir ki, onlar ev yanıb, yəni məhv olmamışdan öncə put out the fire. Yanğını put out edə bildilər. Yəni söndürə bildilər. Down artıracağımız phrasal verb-lər var ki, yəni getting less, yəni nə isə dərəcəsini azaldır. Məsələn, slow down, yavaşlamaq. Go more slowly, daha asta getmək. You are driving too fast. Sən çox sürətli gedirsən. Slow down, biraz yavaş get yavaşı yəni come someone down o kimisə sakitləşdirmək deməkdir. become calm, make somebody calm, yəni kimisə sakitləşdirmək. come down, there is no point in getting angry. Sakitləş. Əsəbləşməyə heç bir səbəb yoxdur, yəni mənasızdır. There is no point in, it's no use, it is no good, yəni faydasızdır, faydası yoxdur, yaxşı deyil. Bu kimi expressionlar özlərindən sonra gerunt tələb edir. Və burada isə sakitləş, əsəbləşməyə gərək yoxdur. Cut down on, cut down on nə isə reduce deməkdir. Yəni azaltmaq. Cut down on, cut back on bunlar azaltmaq deməkdir. Cut out isə tamamilə kəsmək deməkdir. Nə isə yediğimiz yeməkləri, içkiləri cut down on ediriksə azaldırıq, cut out ediriksə tamamilə kəsirik. Artıq yemirik onu each drinkle do something less often i am trying to cut down on coffee i drink too much of it mən kofeinə çox içirəm ona görə çalışıram ki onu cut down on yəni reduce azaldım all the verbs plus down down olan digər feillərə baxaq break down stop working yəni nəsa bir şey break down dursa stop working işləmir sınıb xarab olub The car broke down and I had to phone for help. Maşın sındı, mən kömək, kömək üçün zəng vurmalı oldum. The marriage broke down after only a few months. Onların evliliyi bir neçə aydan sonra, yəni e, broke down etdi, məhv oldu, dayandı, yəni dayandı o mənada ki, yəni evlilikləri bitdi. Broke down. Closed down, shut down. "book close" şat həm örtmək deməkdir, həm də bir iş yerini bağlamaq deməkdir. Stop doing business, yəni artıq həmin işi bağlayırsan. There used to be a shop at the end of the street. Küçənin sonunda bir mağaza var idi, olardı. It closed down a few years ago. O bir neçə il əvvəl bağlandı. Let someone down. Qeyd etdim ki, bu frazeoloji birləşmələr demək olar elə, hamısı məktəb dərsliyələrimizdə var. Məsələn, let someone down da var. Disappoint them because you didn't do what they hoped. Bu, kimsə ümid etdiyi şeyi biz etməyərək onu məyus edirik. Yəni let someone down kimsə məyus etmək, pis vəziyyətdə qoymaq, qanını qaraltmaq. You can always rely on Paul. He'll never let you down. Sən hər zaman Paul-a güvənə bilərsən. O səni heç vaxt tərk etməz, səni məyus etməz turn someone something down, refuse an application and offer. Deməli, turn something down həm bayaq keçdik ki, turn down xodunu almaq deməkdir, səsinə almaq deməkdir, dərəcəsini azaltmaq, həm də turn someone something down reject object deməkdir, refuse deməkdir. Yəni qəbul etmirsən, kiminsə təklifini radd edirsən. I applied for several jobs, but I was turned down for all of them. Mən bir neçə iş üçün müraciət etdim, amma hamısından da radd edildim, yəni qəbul edilmədim. Rachel was offered the job, but she decided to turn it down. Rachelə iş təklif edilib, amma o bunu, e, deməli, geri çevirməyi qərarlaşdırıb, yəni qəbul etməyəcək. Turn it down, yəni onu reject edəcək, e, qəbul etməyəcək. Write something down, write something on paper because you may need the information later. Biz nə, bəzən nə isə götürüb harasa yazırıq, qeyd götürürük. Jot down da deyə bilərsiniz. Jot. Jot yazılır. Jot it down ya da write it down, yəni nə isə götürüb harasa bir qeyd aparmaqdır. I can't remember Ben's address. I wrote it down but I can't find it. Mən bənin adresini, ünvanını xatırlaya bilmirəm. Onu yazmışam, sadəcə tapa bilmirəm. I can't find it. 143-cü dərslə davam edirik. Up sözü ilə olan phrasal verb-lərə də baxaq. Go up, come up, walk up. Bunlar yaxınlaşmaq deməkdir, kiməsə yanaşmaq. A man came up to me in the street and asked me for money. Bir kişi küçədə mənə yaxınlaşdı və məndən pul istədi. Go up, come up, walk up to someone kiməsə yaxınlaşmaq. Catch up with və yaxud da catch someone up move faster than people in front of you so that you reach them. Eee move də belə catch up with someone o deməkdir ki, e, insanlardan daha sürətli gedib e, səndən öndə olan birinə yetişmək. Yəni catch up with, o deməkdir ki, yetişmək, çatmaq. Bu həm dərslərdə ola bilər. Məsələn, dərs oxuyub deyir ki, mən sənə çatacağam sa bu gün bu qədər oxu mən də çox oxuyub sənə çatacam yaxud məsafə cəhətdən də deyə bilərik i am not ready to go yet hələ getməyə hazır deyiləm you go on and i'll catch up with you or i'll catch you up sən git mən sənə çatacam keep up with someone continue at the same speed or level keep up with is ayaqlaşmaq deməkdir catch up with də gedib də bəli çatmaqdır, kiməsə çatmaq, iki popueldə kiminləsə ayaq uydurmaq, ayaqlaşa bilmək. You are walking too fast. Sən çox sürətli gedirsən. I can't keep up with you. Sənə ayaq uydura bilmirəm, ayaqlaşa bilmirəm. You are doing well, keep it up. Keep it up isə artıq biz kiməsə deyirik ki, cəsarətləndirmək üçün deyirik. Kimisə yaxşı bir iş görəndə deyirik ki, afərin sənə, belə də davam et. Keep it up. Keep it up o deməkdir ki, yəni Belə də davam et. Sükanı belə saxla deməkdir. Setup. Setup qurmaq deməkdir. Nə isə işə salmaq, başlatmaq. Set up an organization bir təşkilatı qurmaq. Ə, təşkilat açmaq, yəni bu mənada set up nəsə bir şeyi qurmaq, yaratmaq, açmaq. Set up a company şirkət açmaq, set up a business biznes qurmaq, set up a system or a website, yəni yeni bir veb sayt, internet səhifəsi yaxud sistem yaratmaq. Deməli, set up yaratmaq, qurmaq. The government has set up a committee to investigate the problem. Hökumət problemi araşdırmaq üçün ə, bir komitə yaratdı yet up indi ki bitmiş zaman. Take up nə isə etməyə başlamaqdır. Take up a hobby, a sport, an activity. Hansı bir fəaliyyəti, idmana, hobbiyə başlamaq. Laura took up photography a few years ago. She takes really good pictures. Deməli, bir neçə il əvvəl Laura ə, şəkillər fotoqrafa, yəni ə, start edib başlayıb da şəkillər çəkməyə və həqiqətən də çox yaxşı şəkillər çəkir fix up a meeting, arrange it. Yəni fix up isə nə isə arrange, yəni təşkil etmək, planlaşdırmaq deməkdir. We have fixed up a meeting for next Monday. Fix up a meeting, yəni arrange biz gələn birinci günü üçün meeting, yəni iclas təşkil etmişik. Grow up, become an adult. Become an adult, yəni yetkinləşmək, böyümək deməkdir grow up. Amy was born in Hong Kong but grew up in Australia. Amy Hong Kong-da doğulub, amma Avstraliyada böyüyüb. Yəni orada yetişib. Bring up a child. Uşaq yetişdirmək, uşağa baxıb böyütmək. Raise də deyə bilərik, raise a child or look after a child. Yəni uşağa qulluq etmək, uşağa baxmaq. Her parents died when she was a child and she was brought up by her grandparents. O uşaq olanda onun valideynləri ölüb və o da deməli grandparents, nənə babası tərəfindən böydülüb, baxılıb. Clean up, clear up, tidy up, üçü də təmizləmək deməkdir. Look at this mess. Bu dağınıqlığa bir bax. Who is going to tidy up? Bunu kim təmizləyəcək? Or to tidy it up. Wash up isə qabları yumaqdır. I hate washing up. Qab yumaqdan nifrət edirəm. Or I hate doing the washing up. Bilirsiniz, do ilə mailəşən feillər var. Yəni bunu do-la da verə bilərik. Washing up deyisdə yazılıb. Or just deyə bilərsiz I hate washing up or I hate doing the washing up. End up somewhere. Yəni end up nədirsə bilirsizmi? Nəticələnmək deməkdir. Məsələn, nəticəsi gedir hardasa bitir və ya həm də end up doing something o da özündən sonra gerund gəlir. Nümunələrə baxaq. There was a fight in the street and three men ended up in hospital. Yəni küçədə dava oldu və 3 kişinin axırı, yəni xəstəxanada nəticələndi. O deməkdir ki, yəni getdi ora çıxdı. Axırı bu davanın axırı getdi xəstəxanada bitdi. Yəni nəticəsi orada bitdi deməkdir. End up bu mənaya gəlir. I couldn't find a hotel and I ended up sleeping on a beach at the station. Yəni ki, mən bir otel tapa bilmədim. Nəticədə də nə oldu? Nəticəsi mən bir dayanacaqda skamyada yatmalı oldum. Yəni hər hansısa bir prosesin nəticəsi, yəni nə ilə nəticələnirsə biz bunu end upla deyirik. Give up is stop trying-dır. Yəni pes etmək deyirlər türkələr. Yəni give up e, necə deyim sizə? Yəni ki, artıq deyirsən ki, çalışmayacam. Üzə bəsdir. İmtina edirsən hər şeydən. Give up, stop trying, give something up, yəni stop doing it. Don't give up, yəni ki, pes etmə. E, yarıda dayanma. Keep trying, cəhd et. She got bored with her job and decided to give it up. Yəni süy işindən çox darıxdı və bunu atmaq qərarına gəldi. Yəni stop doing it, bunu artıq etməməyi qərara gəldi. Make up something, be made up something ibarətdir deməkdir. Azərbaycan dilinə çevirsək, ibarətdir kimi demək olar. Məsələn, children under 16 make up half the population of the city. Şəhər əhalisinin yarısını 16 yaşından az uşaqlar təşkil edir. Make up Yəni onlardan ibarətdir. Onlar təşkil edir deməkdir. A is made up mainly of nitrogen or oxygen. Deməli, A is made of mainly of nitrogen and oxygen. Hava əsasən azot və oksigendən ibarətdir. Yenə də gördünüz kimi ibarətdir. Yəni oksigen və azot havanı təşkil edir əsasən və ya hələ ibarətdir kimi tərcümə edə bilərik take up yer tutmaqdı. Take up space or time. Həm də zaman aparmaq, yer tutmaq. Most of the space in the room was taken up by a large table. Otağın əksər boş yerlərini böyük bir masa tutur. Masa tərəfindən, yəni otağın boş yerləri tutulub. Turn up, show up, arrive və p deməkdir. Yəni çatmaq, meydanə çıxmaq turn up show up Məsələn, nə isə bir şey itirdim. Birdən tur, e, deyirəm ki, qəflətən itirdiyim üzüyü tapdım. O da turn up-dur. Yaxud da kimsə qəflətən gəlib görürəm ki, dayanacağıca gəlib görürəm ki, məsələn, e, gözləyəcəyim adam 1 saatdan sonra gələcəyə adam indi artıq ordadır, ora gəlibdir. Yəni artıq arrive olub, appear olub, turn up, show up deyə bilərik. We arranged to meet David last night, but he didn't turn up. Biz dünən gecə Davidlə görüşəcəydik, amma o gəlmədi use istifadə etməkdir. Amə use something up, nəyisə istifadə edib bitirirsən, artıq qalmır geriyə. I am going to make soup. Mən sup hazırlayacağam. We have a lot of vegetables and I want to use them up. Çoxlu tərəvəzlərimiz var, istəyirəm hamısını istifadə edib bitirəm. Deməli, 144-cü dərs apply ifadələrlə davam edirik. Bring up a topic introduce it in a conversation. Uh, bring up nə isə sözünü söhbətini açmaq, mövzunu ortalığa atmaqdır, yəni mövzu açmaqdır. Həm də topiclə deyirsə, məsələn, artıq burada onun söhbətini salmaq deməkdir. I don't want to hear any more about this. Mən artıq bu haqqda eşitmək istəmirəm. Please don't bring it up again. Bir də bu mövzuda söhbət açma. Bring it up, yəni bu mövzunu ortalığa gətirmə come up be introduced in a conversation yəni ki burada come up ə, ortaya çıxmaqdır some interesting things came up in our discussion yesterday dünən bizim müzakirəmizdə bəzi maraqlı şeylər ortaya çıxdı come up with an idea a suggestion maraqlı bir ideyə təkliflə gəlmək deməkdir yəni ağlına yeni bir ideya gəlmək sara is very creative yəni sara çox yaradıcıdır she is always coming up with new ideas və hər zaman onun ağlına, yəni yeni-yeni ideyalar gəlir. Make something up. Nəysə uydurmaq deməkdir. Özündən nəsə bir şey uydurursan. What Kevin told you about himself wasn't true. What Kevin told, yəni what bu subject clauselarda mütədabi baş cümlələrində what biz belə şey kimi tərcümə edirik. Yəni Kevin-in özü haqqında dediyi şey wasn't true, doğru değildi, həqiqət değildi he made it all up o hamsını özündən uydurmuşdu cheer up be happy yani xoşbəxt etmək kefini yüksəltmək cheer someone up kimsə xoşbəxt etmək you look so sad cheer up çox kəmli görünürsən yani biraz şənlən helen is depressed what can we do to cheer her up helen çox depress görünür narahat görünür ə stresli, gərgin. Biz onun kefini yüksəltmək üçün nə edə bilərik? Deməli cheer up kimi isə xoşbəxt etmək, kefini yüksəltmək, əhvalını qaldırmaq. Save up for something nəsə üçün pul yığmaq deməkdir. Ya da ki save up özünə söz feil varsa to do something. Jan is saving up for a trip to New Zealand. New Yeni Zelandiyaya səyahətə getmək üçün save up edir. Save up, yəni pull yığar. Amma burada birbaşa bu phrasal verb-dən sonra fel gəlsəydi, onda deyərdi ki, "dan is safe up to go to New Zealand." Fel gəlsə, to ilə, isim gəlsə for-la veririk. Clear up, become bright, hava üçün işlədirik, havanın aydınlanması. It was raining when I got up, but it cleared up later. Mən duranda yağış yağırdı, amma sonra hava aydınlandı. blow up. Blow up, eee, uh, deməli, explode mənası var, partlamaq. Blow something up, nə isə dağıtmaq. The engine caught fire and blew up. Mühərrik alışdı, caught fire, yəni alışdı deməkdir və blew up, partladı. The bridge was blown up during the war. Müharibə ərzində körpü blown up edildi, yəni partladıldı. To something up, nə isə qırmaq deməkdir r i s c e yni cırıb atmaq, cırmaq. t e a i t into pieces, hissələrə bölmək. I didn't read the letter, I just tore it up and threw it away. Mən et məktubu oxumadım, onu cırdım və atdım. beat someone up, kimsə vurmaq, döymək. Hit someone repeatedly so that they are badly hurt. A friend of mine was attacked and beaten up. Dostuma hücum edilib və döyülüb. He had to go to hospital. Və xəstəxanaya getməli olub. Break up. Break up isə break upla split up ayrılmaq deməkdir. Split someone up olsa, o artıq kimisə ayırmaq deməkdir. I am surprised to hear that Kate and Paul have split up. Kate və Paulun ayrıldığını eşidəndə təəccübləndim. They seemed very happy together. Onlar birlikdə çox xoşbəxt görünürdülər. Do up Do up bağlamaq, bərkitmək. Do up your coat, shoelaces, buttons. Düymə, ayaqqabı bağı, bərkitmək, bağlamaq. It's quite cold. Do up your coat before you go out. Hava çox soyuqdur. Çölə çıxmamışdan əvvəl paltonun ə, qarşısını bağla, yəni bərkit and do up, ə, təhsil nazirliyinin sınaq imtahanına da düşmüşdü bu frazeoloji birləşmə. Do up a building, ə, do up a room, həm də repair deməkdir. Yəni evi bəzəmək, təmir etmək deməkdir. Təmir edirsən. The kitchen looks great now that it has been done up. Now that, now that Ə, deməli də kitchen looks great mətbəx əla görünür. Now that it has been done up, yəni indi ki o ə, deməli təmir edilibdir, mətbəx əla görünür. Deməli do up a building evi təmir etmək deməkdir. Do up a uh, coat paltonun yaxasını bağlamaq deməkdir. Look something up, yəni o deməkdir ki, lüğətdən, kitabdan nəsə bir söz axtarmaq. Look up look up at əvvəlcə dəstən keçdik ki, başını qaldırıb nəyəsə baxmaqdır. Look up to someone ki, məsələ, ədmir etməkdir, həsrət aparmaqdır. Look something up o deməkdir ki, yəni nə isə lüğətdən, kitabdan axtarmaq. If you don't know the meaning of a word, you can look it up. Əgər sözün mənasını bilmirsənsə, axtara bilərsən lüğətdən. Put up with, yəni puterate, endure deməkdir. Yəni dözmək put up with, dözmək. We live on a busy road, so we have to put up with a lot of noise from the traffic. Biz çox səslü külü yolda yaşayırıq, belə ki, trafikin çoxlu səsinə də put up with etməliyik, yəni dözməliyik. Hold up a person, hold up a plan, insanı kimisə ləngitmək, tutmaq, planı ləngitmək deməkdir. Don't wait for me. Məni gözləmə. I don't want to hold you up. Mən səni tutmaq, səni ləngitmək istəmirəm. Plans to build a new factory have been held up because of financial problems. Maddi problemlər üzündən fabriki tikmək planı ə, deməli ləngidildi, saxlanıldı. Mix up people, things, get ə, people mix up. Yəni o deməkdir ki, çaşmaq, qarışdırmaq. Ayırd edə bilmirsən hansı, hansıdır. The two brothers look very similar. İki qardaş çox eyni görünür. People often mix them up. Mix them up, yəni insanlar onları qarışdırırlar. Yəni ayıra bilmirlər hansı qardaş hansıdır. Or people often get get them mixed up. O da ilə qarışqatışıq salırlar, çaşdırırlar deməkdir və sonuncu dərsimiz 145-ci dərsin frazoloji birləşmələrinə də baxaq. Away-lər, back-lər asandır, çünki o qədər də ə, məsələn daha çox mənalarda eynilik çox olur deyə yadda saxlamaq asan olur. Məsələn, away o deməkdir ki, dan uzaqdır da, məsələn, away from həm away özü evdən uzaq deməkdir. We are going away on holiday today. Biz bu gün tətil üçün gedirik harasa. Yəni evdən çıxıb gedirik. Away from a place, a person. İndi burada Sara got into her car, started the engine and drove away. Sara maşına mindi, mühərriki xodladı və drove away, yəni sürdü getdi. Yəni ki, drove away ödmək ki, sürüb uzaqlaşdı. I tried to take a picture of a bird, but it flew away. Quşun şəklini çəkmək istirdim, amma uçdu getdi. I dropped the ticket and it blew away in the wind. Mən dropped uh, the ticket biletini saxlamışdım, amma bileti satdım deyir. Dropped the ticket əlimdən satdım. It blew away in the wind, yəni o da küləkdən uçdu getdi. The police searched the house and took away a computer. Evə araşdırdılar və kompüteri götürüb apardılar polislər. Eyni qaydada walk away, run away, look away. Gördüyünüz kimi mənada elə bir dəyişiklik olmur. Bəlkə isə geri deməkdir. We'll be back in 3 weeks. Artıq to be back özü də geri qayıtmaq deməkdir. 3 həftəyə qaydırırıq. Back to a place, a person, hansa bir insana, hansa bir yerə qaytmaq. I am going out now. Mən indi gəzməyə gedirəm, çölə çıxıram. What time will you be back? Nə zaman qaydarsan? After eating at a restaurant, we walked back to our hotel. Restoranda yedikdən sonra biz otelimizə walked back geri qayıtdıq. I have still got Jane's keys. I forgot to give them back to her. Hələ də Jane-in açarları məndədir. Unutmuşam ona onları deməli açarı ona verməyi. Give them back nə isə kiməsə qaytarıb vermək. When you have finished with that book, can you put it back on the shelf? Bu kitabı bitirdikdən sonra sən onu rəfə qoya bilərsənmi? When olan hissədə present perfectin işlənməsi, o da çox verilən sual olur. Bəli, işlənə bilər. Əgər burada deyirsək ki, bir hərəkət bitdikdən sonra o biri ediləcək, o zaman present perfect ola bilər. When you have finished, o deməkdir ki, öncə kitabı bitirəndən sonra onu rəfə geri qoya bilərsənmi? In the same way, eyni qayda ilə biz go back, come back, get back or take something back də istifadə edə bilərik. Get away, escape, leave with difficulty. Yəni get away canını qurtarmaq deməkdir, xilas olmaq. We tried to catch the thief but she got away. Pis oğrunu tutmağa çalışdıq, amma o xilas oldu. Canını qurtardı, yəni getdi. Get away with something. Get away with something nə deməkdir deyim? Bir günah işləyirsən, yaxud nəsə bir, deməli cəzalanmalı olacaq bir iş görərsən, amma sən ondan sıyrılıb çıxırsan, cəzalanmadan canını qurtarırsan, bax bu get away with-dir. Yəni ki, nəsə bir səhv bir şey edirsən, amma cəzasız qalır. Yəni yanına qalır o. Ondan canını qurtarırsan. Get away with something. I parked in a no parking zone, but I got away with it. I didn't have to pay a fine. Mən park edilmək olmaz deyilən yerdə maşınımı saxladım. Ama I managed to get away with it, yani bundan sıyrılıb çıxa bildim vəziyyətin içindən. Uh, I didn't have to pay a fine, uh, yani um, faında nəyi deyirdik? Cərimə. Cərimə ödəməli olmadım. Deməli get away with something nədəsə cəzalandırılmadan canını qurtara bilmək deməkdir. Keep away from doing something də ola bilər, keep away something də ola bilər. Uh, deməli keep away O deməkdir ki, uzaqdır, yaxınlaşma. Keep away from the edge of the pool. Gölün kənarına ya, uzaq, gölün kənarından uzaqdır. You might fall in. İçinə yıxıla bilərsən. Give something away nə isə bağışlamaq deməkdir. Yəni give it to someone else because you don't want it anymore. Artıq istəmədiyin bir şeyi kiməsə verirsən. Did you sell your bike? Velosipedini satmısan? No, I gave it away to a friend. Yox, mən onu dostuma bağışlamışam put something away. Put something away nə isə qaytarıb yerinə qoymaqdır. Aldığın bir şeyi qaytarıb yerinə yığarsansa, qoyursansansa, o put it awaydir. Um, for example, when the children finished playing with their toys, they put them away. Uşaqlar oyuncaqları ilə oynayıb bitirdikdən sonra onu yerinə yığırlar. Yəni biz belə deyirik də yerinə yığmaq, qaytarıb yerinə qoyurlar. Throw something away. Put it in the rubbish throw nə isə atmaq, çöp atmaq deməkdir. I kept the letter, but I threw away the envelope. Mən məktubu saxladım, amma onun zərfinə atdım. Back ilə olan digər fellərə baxaq. Wave back, smile back, shout back, hit someone back. Hamsında məna demək olar. Back eyni məna qatır felə. Kimisə sənə əl edirsən, sən də ona əl edirsən, wave back. Kimisə sənə gülümseyir, sən də qayıdıb ona gülümseyirsən, smile back. Kim qışqırır, sən qışqırırsan, shout back. Səni vuranı qaydıb sən də bir dənə vursan, o da oldu hitstan one back. Yəni burada back asılıdır feildən. E, ona görə deyirəm ki, yəni bunları anlamaq olur mənasından. I waved to her and she waved back. Mən ona əl etdim, o da mənə. Call, phone ring back o deməkdir ki, qaydıb kiməsə yığmaq, zəng etmək. I can't talk you now, I'll call you back in 10 minutes. Mən indi səninlə danışa bilmirəm, 10 dəqiqə səni yığacam. Sənə zəng vuracam yəni, geri yığacam səni. Get back to someone isə bu da elə telefonda məsələn kiməsə qayıtmaq deməkdir. Yəni cavab vermək. I sent him an email but he never got back to me. Mən ona email göndərmişdim, amma o heç vaxt mənə geri dönmədi. Yəni qayıdıb mənə get back to o demək ki, reply etmədi, cavab vermədi. Look back on isə keçmiş haqqında fikirləşmək, keçmişə baxmaq deməkdir. Think about what happened in the past. Keçmişdə nə baş verdiyi haqqında düşünmək. My first job was in a travel agency. Mənim ilk işim səyahət agentliyində idi. I didn't like it much at the time, but looking back on it, I learned a lot and it was a useful experience. Mən həmin vaxt onu xoşlamırdım, amma looking back on it, keçmişə dönərək baxanda, I learned mən öyrənirəm ki, mən çox faydalı təcrübələr öyrənmişəm. Looking back on it, keçmişə baxaraq, burada isə bu look back-i participle formasında istifadə ediblər, yəni phrasalı. Looking back on it, yəni keçmişə baxaraq, ara qərəq, e, inqlə başlayıb özündən sonra vergül, mübtəda xəbər, participle olub, yəni baxaraq görürəm ki, çox şey öyrənilmişəm. Payback money, pay someone back. O deməkdir ki, nəyisə geri qaytarmaq, kiməsə geri qaytarmaq. If you borrow money, you have to pay it back. Əgər sən borca pul alsan, onu geri verməlisən. Thanks for lending me the money. Mənə pul borcu verdiyin üçün təşəkkür edirəm. I'll pay you now. I'll pay you back next week. Nöbətə həftə sənə geri qaytaracağam. Və salam, Murphyd olan bütün frazeoloji birləşmələri izah etdik. Bir də videonun sonunda sizin bir sualınıza da cavab verim. Məsələn ə şərhlər bölməsində çoxlu yazırsız məsələn idiomları frazeoloji birləşmələri hardan öyrənək Mörfü təbii ki, yəni əsasən qrammatika kitabıdır və mörfədə olan frazeoloji birləşmələri öyrəndik, onların əksəriyyəti dərsliklərdə də var. E, yenə də deyim ki, bu sualın cavabı asılıdır siz ingilis dilini nəyə görə öyrənirsiniz? Nə üçün öyrənirsiniz? Yəni məsələn, sırf olaraq miq və sertifikasiyə üçün hazırlanırsınızsa, o zaman əsas önəm verəcəksiniz dərsliklərə və dərslikdən əlavə mörf öyrəndiniz. Ən çox istifadə olunan frazeoloji birləşmələr, idiomları bilməyiniz yəqin ki, yetərli olacaqdır bunun üçün. Ə, və ə, qeyd etdim ki, bundan əlavə də məsələn, axı danışıqda da çox istifadə olunur idiomlar, frazeoloji birləşmələr ə, çox istifadə olunur. Ona görə də məsələn, kanalda Longman Essential Idioms and Phrasal Verbs kitabdan dərslər izah etmişəm. Hamsını yox, demək olar ə, elementary hissəsinin sonuna çatmışıq. Ə, həmin o kitabda, həmin o vebsaytdə çox yaxşıdır. Bir də mənim ən çox istifadə etdiyim kitab budur. Ə, Oxford Idioms and Phrasal Verbs. Yenə də deyirəm, elə bir şey demirəm ki, bunu xün imtahanı burdan düşəcək. Sadəcə imtahan üçün demirəm. Yəni sadəcə olaraq müxtəlif topiklərdə danışarkən sizə məsələn sözlər lazımdırsa, ideyalar, collocationlar, frazeoloji birləşmələr, idyomlar mövzusu ilə bağlı yaxşı çox istifadə olunan idyomlarla zəngindir. Yəni bu kitaptan istifadə edə bilərsiniz. Advanced səviyyəsi də var. Ən çox elə bu səviyyəsində olan idyomlar, frazeoloji birləşmələr çox faydalıdır. Vaxtınız varsa, həvəsiniz varsa internetdən yükləyib PDF formatında da mən özündən istifadə edirəm. Daha çox söz öyrənəndə, çünki üstündə highlighterlə işarələyəndə, qeydlər aparanda daha yaxşı yadda qalır. Amma yenə də siz də, yəni PDF-ini də telefonunuza mı, kompüterinizə mi yükləyib, istəsəniz boş vaxtlarınızda oxuya bilərsiniz. Sağ olun, izlədiyiniz üçün təşəkkür edirəm.